Hər vaxtınız xeyir, əziz izləyicilər. Yeni bir mənzilimiz satışa çıxdı. Xətai rayon Nəsrəddin Tusi küçəsində Turkuaz yaşayış kompleksindədir. Ümumi sahə 55 kvadratdır, bir otaqdan iki otağa düzəlmədir. Studiya tiplidir. Mətbəx qonaq otağının pəncərə hissəsində yığılıb, mebel tam yığılıb, aksesuarları quraşdırılıb, otaqlarda da tam mebellər yığılıb, hazır vəziyyətdədir. Döşəmə hissə laminatdır. Dəhlizin sanitar qovşağının döşəməsi qranit mərmər isti döşəmədir. Mənzilin dəhlizi, giriş qapısı, sağ tərəfdə dəhliz mebeli yığılıb, sol tərəfdə güzgülü açarlıq. Mənzilin sanitar qovşağı bir yerdədir. Bütün aksesuarlar yığılıb, paltaryan sanitar qovşaqda nəzərdə tutulub. Və mənzilin yataq otağı. Yataq otağı da genişdir. Qarşısında açıq eyvanı var. Tam mebellər yığılıb, yataq otağında pərdə, lüstr asılıb, hazır vəziyyətdədir. Əziz izləyicilərimiz, gördüyünüz bu mənzil 15 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Premium binadadır. Bir otaqdan iki otağa düzəlmədir. 55 kvadrat ümumi sahəsi var. Sənəd çıxarış qiymət 178 min manat. Kimə maraqlı olsa buyurub zəng edə bilər. Sağ olun, bizi izləmədə qalın.